Müsəlmanların ümumi halına baxdıqda belə qənaətə gəlmək olar ki, İslam təhsilinin bir inqilaba ehtiyacı var. Bəs bu nə anlama gəlir? Bilirik ki, alim olmaq üçün İslami təhsil var. Alim olacaq şəxs fiqh, hədis, təfsir, əqidə kimi sahələrdən təhsil alır və nəticədə alim olur. Yəni, alim olan şəxs bunları yüksək səviyyədə bilməlidir. Ancaq bunlardan aşağıda daha bir səviyyə vardır ki, əslində bunu yaratmaq lazımdır. Çünki bu sahədə müsəlman toplumda ciddi mənada boşluqlar var. Bu sahə gündəlik həyatda İslamdır. Yəni, İslamı günlük praktikada, günlük həyatda necə yaşamaq lazımdır, onun qaydaları təbliğ edilməlidir. Gündəlik həyatda İslam dedikdə, əqidəni və fikri nəzərdə tutmuruq təbii ki. Çünki bunlar onsuz da hər müsəlmanın bilməsi lazım olan sahələrdir. Biz gündəlik həyatda İslam dedikdə, atalara, analara, həyat yoldaşlarına çatdırılması lazım olan İslamı nəzərdə tuturuq. Gündəlik həyatda İslam, yəni necə yaxşı müsəlman həyat yoldaşı olmaq olar, necə yaxşı ər olmaq olar, necə yaxşı ata olmaq olar, necə yaxşı oğul olmaq olar, necə yaxşı qız olmaq olar. Allah Teala bu mövzularda bizlərə nə buyurur bunları öyrənmək? Bütün bu tədris planları bizim yaxşı insan olmağımız üçündür və bu müsəlmanlar üçün çox önəmli təhsildir. Həqiqi təhsil təkcə C++, Java, Python öyrənmək və ya Microsoft-un fərqli-fərqli sertifikatlarını almaqdan ibarət deyil. Cisco-nun hər hansı bir sertifikatına sahib olmaq və ya MBA təhsili almaq həqiqi təhsil demək deyil. Bunların hamısı sizin pul qazana bilməyiniz, şəraitinizi yaxşılaşdırmağınız üçündür. Bununla gələcək ailəniz üçün imkanlar yaratmış ola bilərsiniz, bəli. Ancaq bunlar sizi daha yaxşı insan etmir. Çünki bu reallıqdır ki, hər birimiz həyatda insanlığı olmayan çoxlu həkimlər, proqramçılar və ya hüquqşünaslar görmüşük. Onların belə olmalarına səbəb isə gündəlik həyat mövzularında elimsiz və cahil olmaqlarıdır. Yəni, onlar necə yaxşı ər olmaq mövzusunda təhsilsizdirlər. Onlar necə yaxşı ata olmaq haqqında təhsilsizdirlər. Beləcə, onların aldıqları dünyəvi təhsilin nəticəsi sadəcə kariyerə həyatında uğurlu işdən ibarət olur. Onlar iş yerində sadəcə yaxşı bir işçidirlər. Buna görə də biz İslam təhsilində yeni addımlar atmalıyıq. Biz daha yaxşı insanlar olmaqdan ötürü gündəlik həyatda İslamı inkişaf etdirməli, təbliğ etməli və insanları məlumatlandırmalıyıq. Və bunlar ədəb qaydalarıdır. Əvvəllər yardıma ehtiyacı olmayan, lakin indiki zamanda müsəlmanların həqiqətən ehtiyacı olan çox önəmli bir sahə. Ədəb, ədəbli olmaq. Evin içində hansı ədəb qaydalarına riayət etmək lazımdır, bunları bilməliyik. Bir çox müsəlman atalar, heç nə cür müsəlman ata olmaq olar onu belə bilmirlər. Bu, bizə təbii olaraq gəlir. Yəni, sadəcə atalıq borclarım var və sələm. Və bu mövzular keçmişdə müsəlmanlar üçün çətin deyildi. Ancaq indi dünyanın və yaşam şəklinin çox sürətlə dəyişdiyinə görə, biz bu mövzular üzərində yenidən təhsil almalıyıq. Geri gəlib hər birini yenidən başlamalıyıq. Xüsusən də uşaqları necə yetişdirməliyik mövzusunda. Sizə tövsiyə edəcəyimiz iki çox gözəl dərs seriyası var. Siz bu dərslərin ingilis dilində səs yazılarını onlayn tapa bilərsiniz. Düşünürük ki, hər kəsin buna qulaq asmağı lazımdır. Bunlar Hişam Əl-Əvadi adlı bir müəllimin, Peyğəmbərin ətrafındakı uşaqlar və möminlərin anaları adlı iki dərs seriyasıdır. Bu iki seriyanı hər bir insanın, valideynlərin və xüsusilə də ataların dinləməsi lazımdır. Çünki orada danışılanlar həqiqətən çox önəmlidir. Peyğəmbərin ətrafındakı uşaqlar seriyasını isə YouTube-da Bəyyinə kanalında artıq tərcümə etməyə başlamışıq. Birinci bölümə kanalımızdan baxa bilərsiniz. Ümid edirik ki, çox faydalı olacaq. Bizim Peyğəmbərimizin həyatından faydalanmağımız lazımdır və onun həyatından öyrəndiklərimizi də gündəlik həyatımızda tətbiq etməli, ailəmizə də öyrətməliyik. Uşaqlarınızla Quran oxuyun, ərəbcəsini də, tərcüməsini də. Tərcüməsini oxuyub Quranı onlara izah edin. Bu şeylər üçün müəllim tutmayın. Bunu özünüz edin. Çünki bunu etsəniz övladlarınıza daha təsirli olar. Yəni, onlara vaxt ayırmağınız lazımdır. İşiniz var deyə vaxtım yoxdur deyib kənara çəkilməyin. Çünki əgər siz Quranı vaxt ayırmasaz, bu övladınıza da sirayət edəcək və o da beləcə Qurandan uzaqlaşacaq. Uşaqlarınızla oturun və gündəlik 15-20 dəqiqənizi onlarla Quran oxumaqla keçirin. Əlbəttə ki, şeytan gələcək və sizi əsnəməyə, susamağa, yatmağa, kiminləsə görüşünüzün olduğunu xatırlatmağa məcbur edəcək. Və bu şeylərin hamısı məhz bu 15-20 dəqiqədə gerçəkləşəcək. Bəs niyə? Çünki siz bu 20 dəqiqəni Allahın kitabı Qurana ayırırsınız. Şeytan isə buna nifrət edir, dayana bilmir. Ancaq siz nə olursa olsun, bu 20 dəqiqəni gerçəkləşdirin, yerinə yetirin. Övladlarınıza Quran oxuyun, öyrədin, izah edin. Bütün ailənizi toplayaraq günün bir qismi oturun və Quran oxuyun.
Ailələr üzərində düşünün və müzakirə edin. Ən azından ailənizlə birlikdə Quranın izahını, təfsirini, tərcüməsini dinləyin. Bunu 1 saat edə bilmirsinizsə 10-15 dəqiqə edin. Sadəcə 10-15 dəqiqə. 20 dəqiqə Quran oxuyun, 10 dəqiqə isə təfsirinə, izahına baxın. Yəni gündəlik cəmi 30 dəqiqə ailə olaraq Allah üçün bir şey edin. Bunun üçün ən gözəl vaxt isə məğrib və işə namazları arasıdır. Deyəcəksiniz ki, uşaqların imtahanı var, semestr yaxınlaşıb, rüb yaxınlaşır və s. Unutmayın ki, bunlar şeytanın bəhanələridir. Gündəlik telefonlarınızı ayırdığınız vaxtdan sadəcə yarım saatini Qurana, Allaha ayıracaqsınız. Sadəcə bu. Uşaqlarımı hansı müəllimlərə göndərməliyəm deməyin. Çünki onların müəllimi sizsiz. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.